Gəl. Gəl biraz ayrılaq. Gəl biraz ayrılaq. Bircə günlüyə. Bircə saatlığa. Bircə anlığa. Bircə küçəliyə, bircə tinliyə, lap bir döngəliyə, bir dalanlığa. Hərəmiz bir yana üz tutub gedək, bir başqa küçədə görüşək yenə. Ayların, illərin həsrətlisi tək, yenə qucaqlaşaq, öpüşək yenə. Ayrılıq sevginin astar üzüdür. Ən bək sevənlərin payına düşər ən uzun, ən uzun ayrılıqlar. Kim bilir, hardasa, bəlkə bizi də gözləyən upuzun bir ayrılıq var. Bölək küçə-küçə o ayrılığı, baxmayaq gündüzə geciyə belə. Payımıza düşən o ayrılığı hər gün xırdalayıb xərcləyək belə. Axırda görək ki, yoxdur dərdimiz. Kədər yoxsulu yox. Qəm yoxsulu yox. Ayrılıq sarıdan bu dünyada biz bütün sevənlərin ən yoxsulu yox. Yaxsın başımıza bu bəxtəvərlik, bir ömür yaşayaq, iki nəfərlik. Hər gün ağac kimi bitim yanında, hər gün deyim, səni sevirəm. Amma Hərdən yola çıxıb azmağım gəlir. Sənin xəbərin yox bu təhlükədən. Hərdən sənə məktub yazmağım gəlir. Bir sevgi məktubu qürbət ölkədən.